Yayımı Baksel'in desteğiyle izleyirsiniz. Bugün Bayıl Stadyonunda Neftçi ve Qəbələnin Uqim komandaları arasında keçirilmiş final oyunu ilə AFFA'nın U10 Ligasının 2014-2015 il mövsümünə yekun vurulub. Qarşılaşma 4-3 hesabı ilə Qəbələ təmsilçisinin xeyrinə başa çatıb. Təhmasib Həmidli daha bir qüvvətli zərbə və top qapıdan keçir. Neftçi futbolçuları hesabı açırlar, əziz tamaşaçılar. Hücumu devam edir Neftçi komandasını ötürmə qapı qarşısına və 2-0. Hücum devam edir, qüvvətli zərbə və avtogol. Hücum devam edir və hesab bərabərdir. Qəbələ futbolçuları hesabı bərabərləşdirirlər, əziz tamaşaçılar. Okan Təhməzlidən sağ cinah ötürmə. Akşin Yaqubov. Yaqubov rəqibini keçir. Ötürmə cərimə meydançasına əlan Okan Təhməzli zərbə endirir və gol! Okan Təhməzli hesabı 3-2 edir. Və top qapıdan keçir. Yaxşı qurulan bir hücum izləyirik. Zərbə ola bilər və top qapıdadır. Qəbələnin qapıçısından kobud səhv. Oyunun son anları top meydandan çıxmayıb. Və belə ilə qarşılaşma yekunlaşır, əziz tamaşaçılar. Mövsümün qalibi Uşaq Gənclər İdman Məktəbi Qəbələ komandası çempionatı qalibiyyətlə başa vururlar. Oyun başa çatdıqdan sonra mükafatlandırma mərasimi təşkil olunub. Mükafatları AFFA'nın Mətbuat və İctimaiyyət Əlaqələr Şöbəsi müdiri Mikail Nərmanoğlu, Uşaq və Gənclər üzrə yarışların təşkili şöbəsinin müdiri Yusif Vəliyev, Neftçi klubunun idman direktoru Vəli Qasımov və Qəbələ idman klubunun futbol direktoru Tony Adams təqdim ediblər. U10 liqasının bombardiri 45 qolla Suyumuq komandasının üzvü Elvin Qarayev olub. Neftçi komandasının oyuncusu Nicat Qaragözlü isə liqanın ən yaxşı futbolçusu seçilir. Yeah.